Müxtəlif millətli, zəngin adətli ölkəmiz. Açılan əllərlə, fərqli dillərlə dualar alan vətənimiz. Dar gündə də, xoş gündə də, çiyin-çiyinə verən ellərimiz. Dilləri nəsihətli, qəlbləri imanlı ağsaqqallarımız. Ətəyi urvalı, əli çörəkli ağbircəklərimiz. İsmətli, həyalı qız gəlinlərimiz. Düşmənə ayıq, qəlbi təpərli igidlərimiz. Gözləri təbəssümlü, üzləri nurlu gələcəyimiz, körpələrimiz. Müxtəlif dillərin vahid ifadəsi Azərbaycanımız.